Aslan. Bəli, müəllimə. Aslan, hamı inşanı yazıb, amma sən yazmamısan. Ağvərək qoymuşsan, niyə? Evdə qonaqlar var idi, ona görə yazmıyam. Yaxşı. Keç ləfə. İnşanın mövzusunu bilirsən də. İndi yazmadığına görə danış, buyur. Mənim atam mənim qəhrəmanımdır. Atam mehriban adamdır. Ham atama hürmət edir. Bəzən işlərə görə evə gec gəlir. Anamla oturub onun yolunu gözləyirik. Atam gələndə əli dolu gəlir. Atam nənəmin də qayasına qalır. Onun istədiyi hər şey eləyir. Atam mənə hədiyələr alır tez-tez. Məlimə, o yalan deyir. Onun atası narkomandır. Bahar ürəyimi sənsiz qış aldı. Mən yaza vurğunam qışı neylərəm, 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 neylərəm. Kör gözün üstündə qaşı deyil.